Oyun əvvəlində tam fərqli bir mənzərənin şahidi idi. Bax, belə bir müdafiə olunan tərəf. Oynakar vəziyyət yoxdur. Hava Ramazanov qapçının üstə qalır. Hava Ramazanov 1-1, 1-1, 1-1. Müdafiədə kobud bir səhv. Təkrarı izləyirik, baxırıq. Burada Hava Ramazanov oyundan kənar vəziyyətdə idi mi? Yoxsa, deyəsən, geriyə ilişib qaldı orada. Ən azından görünür bir xətt üzərində idi Ağabey Ramazanov donub Giriyə ilə. Giriyə orada irəli çıxmağa gecikdi və dərhal da buna görə Ağabey Ramazanov Qarabağı cəzalandırır.